Granny. Ha mən salamı dostlar. Bu günləri Granny oynayıram. Yəni bu gün Granny oynamaq qərarına gəldim. Yəni Granny qorxu oyundu, yəni bilirsiniz. Dostlar, amma videomuzu keçməmişəm. Əvvəl videomuza like atmağı və kanalımıza abunə deyilsinizsə abunə olmağı unutmayın. Abunə olduqdan sonra bildirimləri də açsanız əla olar. Ocaq da bildirimləri açmağı unutmayın. Və təbii ki, qəşəklərinə də yorum yazsanız əla olar. Bir dənə qəşək yorum yazmağı unutmayın. Yəni yoruma da önəmlidir. İndi isə keçirik videoya. Bəli dostlar, oyundayam. Gördüyünüz kimi bugün Granny oynayıram dostlar. Burada da bir tuzak var. Tuzağa basıram və play-ə basıram. Ayaqlarım belədir gördüyünüz kimi. Continue-yə basdım və burada da bir qəribə yazı var ingiliscə. Yenə basdım və loading yazılıdır. Yəni ki, yüklənir. Yəni ki, az qalıb. Yəni ki, tez bir zamanda yüklənir oyun. Oyun başlayır. Deməli, oyun dostlar, oyunun birinci günündəyik. Yəni gördüyünüz kimi day 1, yəni birinci günündəyik. Yəni ki, oyun 5 gündən ibarətdir dostlar. Yəni ki, 5 gündən sonra yəni ki, Granny bizi öldürür yəni ki. Oyunu 5 gün içində yəni ki tamamlamalıyıq. Yəni ki 5 gündən sonra Granny bizi öldürür. Deməli ona görə də biz diqqətli oynamalıyıq, hər şeyi araşdırmalıyıq. Deməli burada bir vaza var. Burada da bir tablo var. Burada bir qapı var. Qapını açıram. Otaqlara girirəm. Burada bir banyo var. Banyo. Aa, Granny, Granny gördünüz kimi Granny arxamızdan gəlir. Granny-nin üstünə qapını qapatıram. Oha, qanlı yataq. Bunun altına girə bilərəmmi? Hə, gedim. Deməli dostlar, Granny budadır bayaq dalımızla gəlirdi. Granny, sənin məqsədin nədir Granny? Granny, Granny, səni çağırdım sən. Ooo, Granny. Granny gəlir, Granny gəlir, Granny gəlir, Granny gəlir. Mən buradan qaçmalıyam deyiz. Qaçmalıyam, qaç, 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 qaç. Granny hər an qabağıma çıxa bilər buradan. Bu arada mən tez qaçıram yenə. Granny arxamda gəlir. Granny hər yerə də bir şey qoyub. Hər yerə də bir şey qoyub gördünüz kimi dostlar. Qaça-qaça gəldi özdə. Hoppa, Granny gördü bizi. Granny, sənin üzündə bir meymələk yoxdur, Granny. Granny, Granny, Granny arxamdan gəlir. Granny, nə istəyirsən, məndən imkan verir, deyəmə. Granny arxamdan gəlir, yerlərdə qandı. Yəni ki, keçik mi tökürsən yoxsa bura? Granny, sən o qədər mi? Sən cəllatsan mı, Granny? Sən nə istəyirsən, Granny? Sən buradasan mı yoxsa? Granny özünü göstərdi. Granny-dən qaçmaq lazımdır. Granny-yi gördünüz an həmən qaçmalısınız. Yəni bir dəqiqə belə fikirləşməməlisiniz. Mən qaçıram Granny-dən. Granny-də arxada gəlir. Granny, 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 Granny. Granny bizə fake adı qalancı da çıxa bilər. Mən qaçıram, yenə qaçıram. Granny-dən qaçma tutma oynayırıq bildiyin. Granny gəlir arxamıza. Granny arxamıza gəlir. Mən buradan çıxıram. Granny, Granny özünü göstərdi dostlar. Sopasını çatdı, vurdu və biz bayıldıq. İkinci gün bayılmışıq, durduq ayağa. Deməli, gücümüzü, qüvvətimizi topladıq və durduq ayağa. Buradan eşyə çıxa bilmirik, yəni ki, görsünüz. Deməli, mən burada yavaş-yavaş qapını açdım. How are you? Oha, teldi o, nədir? Ora zilmi qoyub yoxsa? Granny-dən hər şey gözləmək. O, Granny yavaş-yavaş gəlir o tərəfdən. Mən də buradan, bu nə? Ooo, ooo, bu nədir? Sıma sirə mən buradan. Granny, Granny, yəni ki, bu sənin əyağın altına dolaşa bilərmi Granny? Yəni ki, mən buralara qoyum bu adam. Amma iki dənə var, nəyəsə. Olsa sən gələsən, ooo, Granny. Granny gəlir, Granny, Granny, Granny. Granny, mənə oralara gətirdin, Granny, haldan gəldim, haldan çıxdım, Granny. Granny, sən buralara gələ bilirsənmi Granny? Bura qədər gəldim Granny. Granny, Granny, vurdu bizə Granny, Granny bizə yenə vurdu dostlar. Granny sopasını çıxartdı və vurdu, sopasında da qan var idi gördünüz kimi, yəni ki, gördünüz də, yəni ki, bilirsiniz, yəni bildiniz Granny nə adamdır. Deməli, biz ətrafa baxırıq, yavaş-yavaş oyanırıq dostlar, deməli, oyunumuz başladı, deməli, qapını açdım, qapını açdım, qapını açdım, bu nədir, buranı da açdım. Granny, Granny gəlir, Granny gəlir, Granny gəlir, Granny gəlir, yuxarı çıxdım, burası neyrəsi, burası neyrəsi, burası neyrəsi, mən çıxa bilərəm adasa, mən buradan girdim, içəri girdim. Aha, qabamda da bir mankən var dostlar, mankən gördünüz kimi, yəni bu mankən də nə qarır? Granny, sənə əzbər eləmişəm, Granny, sənin nə olduğunu yaxşı bilirəm, Granny, buradan, oha, qapını açdım, qapını açdım. Granny, Granny, sənin buradan sopanın görürəm, qanlıdır, amma ki, sənin güya heç bir şeydən xəbəri yoxdur, halbuki bilirsən, mən buradayam, buradan çıxan kimi məbur açsan, mən sənə uymuram, Granny,
Bura banyo, bura haradır bura. Bura haradır ki. Haradır bura. Yani bura banyoya açılır dostlar, banyoya. Yani banyo orada sizi göstermiştim. Banyoya açılır ora, ben de buradan çıxdım. Başka ne var, ne yok. Burada çatdaqdır dostlar. Yani. Oha! Çatdaqdır ora. Ora sağlam düzeltmirsən, Granny oranı sağlam düzeltmirsən. Oranı bir düzeltmeli düzelt, Granny. Yani özün tuzağa atıbsan, yani sen de düşə bilərsən bura. Mankən, mankəni qoyuram qırağa, yəni mankənin üstündən görsən o tərəfə gedə bilərəmmi? Onu bilmirəm, yəni gedə bilsəm bu yaxşı olar. Gördüyünüz kimi dostlar, yuxarıdan düşdük aşağıya, yuxarıdan düşdük və bayıldıq dostlar. Gördüyünüz kimi 4-cü gün. 4-cü gündə ilk dostları çox güclü oynamalıyıq. Amma ki Granny bizə yenə də imkan vermir oynamağımıza. Aha, ekran qanlı, ekran qanlıdır görürsünüz. Oyunun sonuna az qalıbdı. Ha, tez-tez olsam vapşi az qalacaq, onun üçün də biraz az az oynamalıyam. Güldü oynamalıyam. Oha, Granny, bu nə? Aaa, Granny, Granny. Öz tuzağına düşə bilirsən mi, Granny? Mən niyə görə bura gəldim, heç fikrim yoxdur. Aha, bura girdim. Granny, Granny, sopasını görürəm, Granny. Sopasını oradan belə-belə sallayır. Granny, sən oradasan, səni gördüm, sən aşağıya düşdün. Deməli, Granny orada olduğu üçün mən buradan banyodan düşməyə çalışıram aşağıya. Buradan düşünmür görəsən, amma orada aşağı yiyin baxı. Görəsən, nə qarım, nə eləyim, tez bunu açıtmalıyam ki, səs olsun. Bu da gəlsin, yəni gələ bilərmi? Açdım onu. Tez, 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 tez. Granny. Aaa, Granny gəl yenə. Ay, aman qorxuram mən bu Granny-dən. Granny, mən buradan düşmə aşağı, düşmə aşağıya, ha, düşdüm. Düşdüm aşağıya. Yani buradan da bir yerdən çıxdım. Qapını açdım. Adısa bir yerdən gəldim. Sən oradasan. Aaa, Granny gəlir. Granny, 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 Granny. Mən buradan çıxmaq istəyirəm. Granny, bu... oha, eşiyə çıxdıq dostlar. Eşiyə çıxdıq dostlar. Yəni ki... səsləri eşlisiniz. Yəni ki, cıcırama səsləri. How are you, Granny? Oha, zilə baxın. Zil. Yəni buradan mən keçsəm, yəni ki, o da səs eləyəcək. Sonra da... Granny gələcək. Oha! Baş kəssən Granny sən. Sən baş kəsənsən Granny. Ora. Gəlir Granny, Granny gəldi. Tez girin. Granny sən məni görə bilsən belə. Vura bilərsən. Vura bilərsən Granny. Onun içində olmama rağmen gənə də vurdu dostlar məni belə. 5-ci gün və sonuncu günümüz dostlar. Sonuncu günümüz, yəni bugün uduzluq nöqtəsi. O Granny bizi öldürəcək. Bundan sizə əmin eləyirəm. Yəni ki ona görə də sonuncu günümüzdür dostlar. Oyun 5 gündən ibarət idi dediyim kimi. Oyunun başında da bunu sizə demişdim. Və oyuna başladıq, oyun yenə Granny yenə gəlir. Granny, sənin çox sirrini açacağam Granny. Yəni burada çox araşdıracağam buraları. Granny gəlir yenə arxamızda gəlir. Mən arxama baxmadan belə qaçıram. Oha bu nə? Bura girmək istəyirəm. Yəni tez gir. Granny. Granny gəlməmiş girməsən. Aha. Granny yenə gülür bura bizə. Niyə görə gülürsən? Granny gülməli nəsə varmı? Onu mənə açıqlamalısan. Bu nə? Bu nə? Oha, bu nə? Bu nə? Teddy, ayıcık Teddy. Ayıcık Teddy'yi aldım dostlar. Ha, Teddy, Teddy bura qoyulmuş səndimə, fikir vermədim. Məsələn, girdim bir tarih, təsadüfən girdim. Həcə bu Teddy'ni, hara qoymaq lazımdır, Granny? Oha, nə tər buldu bizi? Mən görmədim şəxsən, nə tər buldu? Deyəsən, oyun xətəsi oldu, nə oldu? Granny tələdi bizi. Özümüzdən getdik. Yavaş-yavaş ayırırıq. Yavaş-yavaş ayırırıq. Ətrafa baxmaq istəyirik. Granny gəlmə, Granny. Granny öldürdü dostlar. Yəni game over. Oyun bitdi. Oyun bitdi. Oyun bitdi dostlar. Yəni ki, çox bir şey araşdıra bilmədi. Amma ki, kapana da bastım. Yəni həmişə elədim şey. Deməli dostlar, oyunumuz belə idi. Deməli, bu Teddy-yə bax. Teddy. Teddy. Oyuncaq Teddy. Gördünüz? Yəni ki, dostlar... Qabağımıza çıxdı yenə, yəni Teddy bir şey olacaq, buradan çıxır ayıcıq. Nəsə dostlar, videomuzu belə idi, yəni ki, daha çox Granny oyununu istəyirsinizsə yorumlara yazmağı unutmayın. Videomuz belə idi dostlar, kanalımıza dəstək olmağı unutmayın.
Bəli dostlar, videomuzun sonuna gəldik. Kanalımıza dəstək olmağı unutmayın. Gördüyünüz kimi dostlar, çox maraqlı və çox əyləncəli bir video oldu. Greni oyununun daha çox gəlməsini siz isə yorumlara yazmağı unutmayın. Gələn oyun videosunda görüşərik. Sağ olun.